Ey özünə sələfi deyən qardaşım, sən də Allah əzza və jəllanın əziyyət görə biləcəyinə mi inanırsan? Hər bir qardaşdan bunu yaxşı, səmimi, ixlaslı bir şəkildə dinləməyi və təfəkkür etməyini xahiş edirik. Əuzubillahi minəşşeytanir rəcim. Bismillahir-rəhmanir-rəhim. Elhamdülillahi vəhdehu vəs-salatu vəs-səlamu alə mümmə nəbiyyə bə'də ammə bə'd. Assalamu alaykum və rəhmetullah. Bugünkü dərsimizi xüsusilə özlərinə sələfi deyən qardaşlara itaf edirik. Belə ki, daha öncəki dərslərimizdə qeyd etmişdik ki, Əhlüsünnənin əqidəsinə görə Allahu Əzzə və Cəllə sifətlərində, zatında, feillərində təkdir və kamildir. Bütün nöqsanlardan münezzehdir və qeyd etmişdik ki, Vahabilərin əqidəsində bu məsələdə xəlal vardır. Necə ki, onlar bəzi mənaları inkar edərək cismin Allahu Əzzə və Cəllə nisbətinin doğru olduğunu qəbul edirlər. Hər nə qədər bəziləri bunu inkar etsə də, internetdə videoları mövcuddur və kitablarda da bu sözlər mövcuddur. Bu gün isə dammetul kubra dediyimiz, yəni daha böyük fəlakət dediyimiz bir şeylə qarşılaşacağıq. Buna görə də istər sələfi olsun, istər olmasın, hər bir qardaşdan bunu yaxşı, səmimi, ictihlaslı bir şəkildə dinləməyi və təfəkkür etməyini xahiş edirik və daha sonra isə özü-özlüyündə özünə sual versin, özü də cavablandırsın. Kiməsə sual verib canlındırmasına gərək yoxdur. Birbaşa məsələyə girək. Demək ki, Sahih Buhari-də və Müslimdə səhih hədisdir, yəni bir hədis varid olmuşdur. Hədis belədir. An Abi Hurayra radhiyallahu anhu ennehu qala. Qala qal, Rasulullah sallallahu alayhi və sallam qala Allahu azza və jalla. Abu Hurayra radhiyallahu anhu-dan gəlmiş olan bir rivayətdir. Orda Rasulullah sallallahu alayhi və sallam belə buyurur. Allah azza və jalla buyurmuşdur. Demək ki, hədis qudsiyy hədisdir. Yəni sözləri Rasulullah sallallahu alayhi və sallamaə aidd, mənası isə Allah əzza və jəlləyə aiddir. Allah əzza və jəllə belə buyurur. Yuzini bunu adam, adam övladı mənə əziyyət edir. Necə? Yasubud dəhra, zamana söyərək. Və anə dəhru, hal bu ki mən zamanın yaradıcısıyam. Uqaldibul leylə və nəhara. Gecəni və gündüzü çevirənəm. Bu hədis sahih hədisdir. Buxari də və Müslimdə keçməkdədir. Burda nə gördük? Allahu Azza ve Celle Rasulullah sallallahu alayhi ve sellemin dili ilə bizə nə buyurur? Adam övladı mənə əziyyətdir. Biz isə bilirik ki, əziyyət görmək nöqsanlıqdır. Allahu Azza ve Celle isə nöqsanlardan münezzehdir. Bəs necə olur ki, Allahu Azza ve Celle əziyyət görür? Bu xüsusda, daha doğrusu bu hədis haqqında indi biz Vəhabi alimlərinin etiqadını və Əhlisünnə alimlərinin etiqadını görəcəyik. Birbaşa kitablarından sözlərini oxayacağıq və ondan sonra isə kimin təmiz, tənzih edilmiş, pak bir əqidəyə sahib olduğunu da görmüş olacağıq. Belə ki, İbn Üseymin Əl-Qavlu'l-Mufid adlı təvhid kitabının şərhidir. Kitabında 356-cı səhifədə bu hədisə şərh edərək belə deyir. Deyir ki, "Auluhu yu'ziy ibnu adam" adam övladı mənə əziyyət edir sözü, ey, yəni mənası yelhaqu bi al-adha yani mana aziyeti toxunur fal aziyatu lillahi sabitah Allah azza va jalla aziyetin toxunması sabittir ve yajibu aleyna ithbatuha ve bizə də vacib olan onu isbat etməkdir li anna Allah athbathaha li nafsiha çünki Allah azza va jalla onu özünə isbat etmişdir felesna a'lama min Allah billahi Biz isə Allah Azza ve Celle haqqında ondan daha məlumatlı deyilik. Demək ki, nə oldu? İbn Üseymin burada Allah Azza ve Jellanın əziyyət görməsini isbat etdi və bunun da isbat edilməsinin vacib olduğunu dedi. Amma daha sonra necə buyurur? "Valakinnaha leyset ka'ziyyeti'l-makhluqi bidalili qoulihi taala, leysa kemithlihi shay'un, lakin o məxluqatın əziyyət gördüyü kimi deildir" deyir. Əlbəttə, Allah Azza ve Celle-yə əziyyət görməyi nisbət etmək təşbiddir. Təşbihdir daha doğrusu. Amma məxluqatın gördüyü kimi əziyyət görür demək küfrdür. Bir insan bu kəlməni istifadə etməsə, yəni məxluqatın gördüyü kimi görmür sözündən istifadə etməsə küfrə düşmüş olar. Ona görə də İbn Üseyminin burada gətirdiyi təşbihdir. Amma küfrdən qurtulmuşdur. Məxluqatta olduğu kimi deildir deyərək. Demək ki, burada nə gördük? İbn Üseyminin Allah azza və jəllanın əziyyət gördüyünü isbat edir. Yəni məxluqattan ona əziyyət toxunulmuş. İndi bu hədis-şərif haqqında İmam Nəvi rəhmətullahü aləyhin şərhinə baxaq. Demək ki, İmam Nəvi rəhmətullahü aləyh müslimə yazdığı şərhdə cilt 5, səhifə 3. Daha doğrusu 15-ci cilddir bu. İmam Nəvinin bilirsiniz ki, cüzlər halında yazmışdır. 15-ci cüzdə yəni səhifə 3-də bu hədis-şərif haqqında İmam Nəvi rəhmətullahü aləyh belə buyurur. Və mənahu Bu hadisin mənası nədir? Fə mənaahu yuamiluni muamələtan tucubu al-əzə fi haqikum. Yəni mənimə elə müəamələ edirsiniz ki, bu müəamələ şəkliniz sizə əziyyət etməyimi icab etdirir, deyir İmam Nəvi rəhmətullah aləyh. İndi İmam Qurtubi rəhmətullah aləyh-in sözünü oxuyaq. Bu söz həm İmam Nəvi rəhmətullah aləyh-in sözünü də daha yaxşı şərh etmiş olacaq. Bunu İbn Hecer Rəhmətullah əleyh Fəthul Bəri də nəql edir. 14-cü cild, səhifə 260. Demək ki, Qaləl Qurtubi, İmam Qurtubi Rəhmətullah əleyh belə deyir. Ma'nahu yu'zinī ibn Adam. Adam övladı mənə əziyyət edir. Bunun mənası nədir? Mənası odur ki, yukhatibunī minal qawli bimə yətəzə man yəcuz fī hqqihi təəzzi. Yəni Adam övladı mənə elə sözlərlə xitab edir ki, əgər o sözləri əziyyət görə biləcək biri haqqında istifadə etmiş olsaydı mütləq əziyyət görərdi. Yəni məxluqata qarşı o sözlərdən istifadə etmiş olsaydı mütləq əziyyət görərdi. Vallahu munazzahun an an yasila ilayhil <yəməl> adha. Baxın, İmam Qurdubi rəhmətullahə aləyh nə deyir? Allah əzza və jəllə ona əziyyətin toxunmasından münəzzəhdir. Və innamə hadha minə təvəssu'i fil-kəlam. Bu isə kəlamdakı genişlikdəndir. Yəni məcazdır, müşaləqədir. Kəlamda olan məcazlardandır, istifadə qaydalarındandır. Wal muradu Allahu Azza va Jalla'nın muradı nədir? Annemən vaqa zalik minhu ta'arrada li sakhatillah. Kimdən bu söz sadır olarsa, çıxarsa, Allah Azza va Jalla'nın əzabına düşər olar deməkdir, deyil. Yəni gördük ki, Vahabilərin əqidəsinə görə Allah Azza va Jalla əziyyət görər. Amma Ehli Sunnətin əqidəsinə görə isə Allahu Əzzə və Cəllə əsla əziyyət görməz, niyə? Çünki o, nöqsan sifətlərdən münəzzəhdir. Bütün nöqsanlardan münəzzəhdir. İndi yenə də səslənərəm. Ey özünə sələfi deyən qardaşım, sən də Allahu Əzzə və Cəllənin əziyyət görə biləcəyinə mi inanırsan? Elhamdülillahi rəbbil aləmin.